Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Mərdəkanda 36 sotun içində 2 dənə gözəl villamız satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara qismət eləsin. Buyurun, baxın. Sona qədər izləyin ki, haqqında sizə məlumatlarım verim. Evin qiymətini də videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Hörmətli izləyicilər, nəzərdə çatdırıram bu ev. Bu 2 dənə villa, kupçalı, tam paketli bir villalardır. Gördüyünüz kimi bura giriş darvazasıdır. Girən kimi bura həyətiyyənin sahəsidir. Həyətinə gözəl tamit daşları düzülüb. Həyətinin tamitlərində problem yoxdur, hörmətli izləyicilər. İndi sizə villalar haqqında məlumat verəcəm. Ətraflı bütün nə varsa hamısını sizə təqdimatda göstərəcəm. Sadəcə, hörmətli izləyicilər, vaxt çox keçməsin deyə sizə villanın birin proyektini göstərəcəm. Çünki iki dənə villa eyni proyektdir. Bak, gördüyünüz kimi bu villa, görünüşü buradadır. Proyektlər eynidir. Sadəcə, iki evin fərqində sağ-sol mətbəxlə, zalların yeri sağ-solda dəyişir. Başqa heç bir problemləri yəni yoxdur. Demək olar, proyektlər eynidir. Sadəcə, proyektlərində qonaq otağına mətbəxin yerləri sağ-solda dəyişirildi. Bax, gördünüz kimi bu da iki villadır, ikinci villadır. Eyni vəziyyətdə tikilmiş villalardır. Keçən indi birinin üstü ilə tanış olaqın. Birinci, həyətiyyənin sahəsi ilə bir tanış olaqın. Sonra villalar haqqında içindən proyektlərindən tanış olaqın, hörmətli izləyicilər. Həyətinin tam eti sağlam vəziyyətdədir. Sərgi ilə necə düzülübsə ilə də qalıb. Bu evi tikiblər, sadəcə evin içində köçə bilməyiblər. Demək, evin içində işlər görülüb, sadəcə əlavə kosmetik xərclər qalıb. İndi təqdimatda sizə göstərəcəm. Hörmətli izləyicilər, 36 sotun içində olan bu ev, bax bu da demək olar axran evidir. 3 dənə qarajlıq burada, belə 3 maşının qarajı burada, gördüyünüz kimi. Bax, buraların sərgi ilə bura səhmanlı bura təmir olunub, gördüyünüz kimi. 3 maşının bura qarajıdır. Burada da, hörmətli izləyicilər, yuxarıda sadəcə biz ora çıxa bilmirik. Yuxarıda da orada çıxıb oturmaq üçün, hava almaq üçün çox əlverişli bir şərait yaradıb orada ev sahibi. Buradan keçirik. Bura yay mətbəxidir. Gördünüz kimi bura böyük bir yay mətbəxidir. Ayaqaltılar istifə oldu, bunu nəzərdə çatdırım. Yayda oturmaq üçün istirahat eləmək üçün ev sahibi burada mətbəx yaradıb. Burada gördüyünüz kimi işıq generatorlardır. Bak, gördüyünüz kimi ev böyükdür, villa böyükdür deyə. Böyük bura bir generatorlar qoyulub. Gördüyünüz kimi bu da burada. Yəni, qaydasında bəzi şeylər şərait yaradılıb. İndi evin keçən evlərinin içində tanış olalım. Burada bağ baxsası hissələridir. O tayda da, yəni birinci hissədə də, giriş hissəsində də belə bağ salınıb. Sonunda da. Buralar elə yer hörmətli izləyəcək. Villalar olan, Mərdəkanın bahalı olan yerləridir. Ancaq sağ-sol bağ evləri kimi istifadə olunsa da çox gözəl yerdir. Demək olar, qapının ağzına qədər də asfaltdır. Hörmətli izləyəcək. Yenə bax, qeyd edirəm. Kupçaları var. Proyektlər eynidir. Baxın, evlərin ikisində gördüyünüz kimi dizaynı, yəni fərqi, çöl görünüşü, xarici görünüşləri eynidir. Proyektlər də eyni ölçüdədir. Sadəcə, yenə qeyd edirəm, qonaq otağıyla mətbəxin yerləri dəyişir. Başqa heç nəyi fərqi yoxdur. İndi bax, burada keçirik içəri. Bura böyük bir qonaq otağıdır, hörmətli izləyicilər. Bura istifə oldu. Demək, İtalyan kafel metallarından istifadə olunub yeri. Burada ancaq görürsünüz, ağartı işləri qalıb. Demək olar, bütün sistemlər çəkilib. Tok sistemləri də gördüyünüz kimi burada çəkilib. Hal-hazırda evdə evi axrana nəzarət edir. Yəni, evin bura mətbəx hissəsidir. Gördüyünüz kimi, ağ mərmərlərdən, yəni böyük kafel metallarından, İtalyan metallarından yığılıb deyə, hər yer bura istifə olub. Gördüyünüz kimi, geniş, böyük bir evdir. Manolitlə, burada manolitdir, ikinci mərtəbədə manolitdir. Burada
sol tərəfdən də belə çıxış da var dənizə. Buranı bax, sanuzelləri. Gördünüz kimi bunlar hamısı təmir olunub. Sadəcə biraz tozlu torpağında, amma təzə necə var, heç istifadə olunmayıb. Bunları sadəcə qurulaşdırıb istifadə eləmək lazımdır, hamamlarınızdadır. Yəni, istifadə olunmayıb, hörmətli izləyicilər. Yəni, ətraflı məlumatları sizə verirəm. Burada ev sahibi aşağıda bir ayrıca istirahat içində burada bir yer ayrı. Bax, bura pləkanlar hamısı mərmərdir. Sadəcə burada bir yenidən biraz təmirlər gəzmək. Bu aşağılar da hamısı kafir metlaq. Diqqətlə çəkirəm, hörmətli izləyicilər. Baxın. Burada gördünüz ki, kombi aparatlarınızda da sistemlər hamısı çəkilib. Burada hamısı nə var? Hamısı stipolun sistemlərdir. Kollektiv sistemlərdir. Hamısı çəkilib. Görürsünüz bura, burada istəyirsiniz, nə istəyirsiniz, burada şərait yarada bilərsiniz. Yuxarı hissəsi də monolitdir. Görürsünüz burada bilyard, nə bilim, nə istəyirsiniz də qoyub burada istirahat edir. Çox da sərindir, yaysın, çox əlverişlidir. Amma bir dəqiqə istavada girmişəm bura, elə sərindir ki, buz kimidir bura. Keçən ilə hörmətli izləyicilər, otaqların proyektlərlə tanış olağın. 2 dənə villa 36 sotunusunda qiyməti də münasibdir, hörmətli izləyicilər. Qalxaq indi yuxarı. Bax, pləkanları mərmərdən vurulur. Sadəcə, yenə qeyd edirəm, ağartı işlərindən çıxıb evə əlavə 2 dənə evin içində eyni vəziyyət evlərdə də. Orada da bu işləri qalıb, elektrikləri düzüb qoşmaq lazımdır, o belə işləri qalıb. Əsas pul aparan işləri ev sahibi görüb. Gördüyünüz kimi bura yenə də böyük bir dəhliz. Sol tərəfdə geniş bir otaq. Pəncərələri iri, işıqlı. Hər otağın özündə burada bir sanuzel. Bu mərmərlərdən yox, hörmətli izləyicilər. Görürsünüz? Ev sahibi bura xərcini qoyub çox istəsin. Keçirik bax, burada bir yataq otağı. Görürsünüz, bütün otaqlarından da əlavə balkona da çıxışdır. Buranın da. Görürsünüz, hər otağın bir sanuzeli var. Görürsünüz, ən pul aparan şeylər ki var, hamam tuvaletlərdir belə, sanuzellərdir. Hamısını xərc qoyulub düzəldir, sadəcə istifadə olunmayıb. Keçən indi bu otağına da tanış olağın. Ayaq altında da yenə mərmər, istifol. Burada da bir, yenə də geniş yataq otağı. Burada birisi qardırovka yeridir. Kollektiv sistemləri, görürsünüz, bütün sistemlər çəkilir. İstifolun sistemləri. Bu yataq otağında gördünüz kimi sanuzeli. Hamam sanuzeli, hamısı kabin metallar yığılıb. Baxın burada, demiyorlar, abo işləri, bəzən işlər qalıb. Sistemlər də çəkilib, tox sistemlər zədir. Qalxırıq buradan da yuxarı. Burada hörmətli izləyicilər, mansard. Gördünüz kimi, baxın, rigerlər. Ev sahibi özünə şəxsi inşa elətdirib. Burada otaqlardır. Mansard tipdə demək olar burada. Gördünüz kimi də. Sadəcə burada otaqlar bölmək lazımdır. Ev sahibi sadəcə buranı düzəldib. Burada nə istəyirsiniz, əşyaları, artıq əşyaları zaten nə istəyirsiniz, yığa bilərsiniz. Gördünüz kimi, nə var hamısı təqdimatda çəkdim, göstərdim. Düşürük buradan aşağı. Yəni, nə var, ev haqqında sizə məlumatları verdim, hörmətli izləyicilər. Yenə qeyd edirəm. 36 için, sotun içində, 36 sotun içində 2 dənə villa, eyni proyekt, eyni demirlər təmir, necə var orada deyilədir. Yəni hamam sanuzelləri işlənib, ağartdan çıxıb, aşağıda, yuxarıda necə var orada deyilə qalıb. Hörmətli izləyicilər, eyni gedir, vaxt çox getməsin deyə birini çəkdim, göstərdim sizə təqdimatda, məlumatlarını sizə verdim. Hörmətli izləyicilər, keçən yeni evin qiyməti haqqında sizə məlumat vereyim. Yenə qeyd edirəm, 36 sotun içində tam kubçalı, paketli bir evdir, 2 dənə villadır.
YouTube'da ses alayımlaş kanalına daxil olursunuz. Kanala daxil olduqdan sonra videolar bölməsi var. Ora daxil olursunuz. Orada istədiyiniz qiymət evləri izləyə bilərsiniz. Evlər demək olar. Kodlaşdırılıb, hamısı kodları götürmək yaddan çıxmasın hörmətli izləyicilər. Kimlərsə evini satmaq istəyirsə 055 389 38 08 nömrəsi ilə əlaqə saxlayın. Evlərin satılmağına köməkliyi göstərə bilərik. Bu evin start qiymətləri 1 milyon 100 min manat. Yəni demək olar bu evin çox işləri görülüb. Evə təmir olunan qalan əlavə təmir olunması xərclər də endirim olmağına olacaq. Birbaşa sahibi ilə görüşəcəksiniz. Qiymətləri də sahibi ilə danışacaqsınız. Hörmətli izləyicilər, 1 milyon 100 min 36-30 içində 2 dənə gözəl villa. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin. Kim olsa Allah xeyrin versin. Amin.